Avropa Parlamenti Rusiyanın dondurulmuş aktivlərindən əldə edilən gəlirlərdən Ukraynaya 35 milyard avro məbləğində kreditin ayrılmasını təsdiqləyib. Bununla bağlı qərar Strasburqda keçirilən iclasda qəbul edilib. 518 Avropalı deputat Kiyevə makro maliyyə yardımının göstərilməsinin lehinə, 56 deputat əleyhinə səs verib, 61 deputat isə bir tərəf qalıb. Avropa Parlamenti xatırladır ki, bu kredit G7 ölkələrinin Ukraynaya 50 milyard dollar məbləğində maliyyə dəstəyinin göstərilməsi ilə bağlı iyunda razılaşdırılmış təşəbbüsünün bir hissəsidir. Vəsait Ukraynaya 2025-ci ilin sonuna dək ayrılacaq.